Salam, hər vaxtınız xeyir olsun. Bugün qədim Azərbaycan mətbəxindən, əsasən də Bakı mətbəxinə aid olan pəlduva hazırlamışam. Pəlduva ədviyyatlı əzilmiş əncirdir, yəni əncir qurumuşudur. Konfetə bənzər bir şirniyyatdır, çox dadlı və faydalıdır. Əncirlər toplanır, fərqi yoxdur, çürümüş və yaxud yanı qaralı olsun, fərqi yoxdur. Toplanırlar, təmizlənir, çürümüş qaralı yerləri kəsilir, ət çəkən maşından keçirdirəm. Və üzərinə yarım stəkan su əlavə edirəm. Təqribən 3 kg əncirdir. Şəkər əlavə etmədən hazırlanır. Vam odda bişməyə qoyuram. Təqribən 30-40 dəqiqə qaynadılır. Suyu çəkənə kimi bişirmək lazımdır. Tez-tez qarışdırmaq lazımdır ki, suyu çəkib altı yanmasın. Tam suyu çəkdikdən sonra görəcəksiniz ki, rəngi də çevrildi. Ədviyyatlar qovrulur, üyüdülür. 1 çay qaşığı cirə, 1 çay qaşığı raziyana, yarım çay qaşığı mixək, 1 çay qaşığı zəncəfil tozu və 1 çay qaşığı hil əlavə olunur. Çox ədviyyatlı və dadlı olur. Bu 3 kg əncirə əlavə olunan ədviyyatlardır. Ədviyyatları əlavə edib yaxşı-yaxşı qarışdırmaq lazımdır. 1-2 dəqiqədə ədviyyatlarla qovurub oddan götürürük. İlk istisi keçməsini gözləyirik. İstə yağlı kağız sərib ilıq halda təqribən 1 sm qalınlığında listə yayıram. Listin ölçüsü 36-40 sm-dir. Hər tərəfə bərabər yayılır və təqribən 2-3 gün günəş altında qurudulur. O baxır hansı havada. Əgər çiskinli, yağışlı, tozlu havadsa, mütləq bağlı bir yerə qoymaq lazımdır. Bir gün günəş altında quruduqdan sonra üzərini bıçaqla kəsirəm. İstədiyiniz ölçüdə və böyüklükdə kəsə bilərsiniz. Bu arada əli də imkan vermir. Kub formasında və yaxud rom formasında, paxlava formasında kəsə bilərsiniz. Kəsdikdən sonra bir gündə bu üzdə qalır. Mütləq günəş altında qurulmalıdır. Və mən onu çevirirəm. Bir dəsmal üzərinə və yaxud taxta yuxarıyan üzərinə çevirib qurudurub. Mənim pəlduvalarım elə quruduqca yeyilir. Həyətə düşənlər, samovar çayı hazırlayanlar, artıq gördüyünüz kimi listdən çox az bir hissəsi qalıb. Pəlduva ədviyyatlı əncir qurusudur. Çox dadlı olur, həm də çox faydalıdır. Mütləq hazırlayın, sağlam bir qidadır. Əncir fərəclə fərqi var. Gələn videoda da əncir fərəc paylaşacağım. Bizi izləməyi unutmayın. Sağ olun.